Şəkidə Bəxtiyar Vahabzadənin ev muzeyində görkəmli jurnalist, yazar, Azərbaycan Yazıçılar Birliyinin Şəki bölgə filialının ilk sədri olmuş Teymur Xəlilovun xatirəsinə həsr edilmiş tədbir keçirilib. Qonaqlar ilk öncə Bəxtiyar Vahabzadənin ev muzeyi ilə tanış olublar. Ardınca rəsmi hissədə çıxış edənlər Teymur Xəlilovla bağlı xatirələrini bölüşüb, onun bacarıqlı jurnalist, istedadlı yazıcı olduğunu vurğulayıblar. Bütün Şəkinin ağsaqqalı olur. Teymur müəllim mənəvi cəhətdən ideal adam olub. Teymur müəllim bir məmur olaraq bütün Şəki məmurlarına nümunə olub. Özünün mənəvi təmizliyi ilə, insanlığı ilə həmişə çalışıb ki, bütün insanlara bacardığı köməyi etsin. Bəxtiyar Vahabzadə dünyasına ən yaxın şəxsiyyətlərdən biri, ən yaxın ziyalılardan biri olan Teymur Xəlilova Bəxtiyar Vahabzadə bir çox mətbuat səhifələrində, xatirələrində çox geniş yer vermişdi. Biz də Bəxtiyar Vahabzadənin ev muzeyi olaraq istəyirik ki, Bəxtiyar dünyasına yaxın ziyalıların doğum gününü, anım gününü, xatirə gününü muzeydə keçirək.